Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Hədəf proqramı efirdədir. 7-ci çağırış Azərbaycan Respublikası Milli Məclisi bu gün rəsmən işinə başladı. Dövlət başçısının ənənəyə uyğun olaraq ilk iclasda çıxışı oldu. Bir çox məsələlərə aydınlıq gətirildi, vacib mesajlar verildi. Bu mesajlar nədən ibarət idi? Yeni hətta fikirlər də var idi. Xüsusilə ideoloji təxribatla bağlı qarşıda duran vəzifələr, mövcud vəziyyət nə yerdədir? Eyni zamanda Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşması, bu bölgədə təhdidlər yaradan risklər, Ermənistanın havadarlarına verilən mesajlar xüsusilə diqqət çəkir. Təbii daxili siyasətlə bağlı sosial məsələlərin həlli, eləcə də böyük qayıdış məsələləri, bir sözlə prezidentin çıxışı sözün həqiqi mənasında yol xəritəsi idi və bir çox istiqamətlər var idi ki, cəmiyyətin bütün təbəqələri üçün demək olar ki, orada müəyyən vəzifə və öhdəliklər yerini tapmışdı. Elə biz həmin istiqamətlər ətrafında yaxın bir saat ərzində studiya qonaqlarımızla təbii ki, müzakirə aparacağıq. Odur ki, diqqətiniz biz olsun, qonaqlarımızı təqdim edirəm. 7-ci çağırış Milli Məclisin deputatı Cavanşir Feyziyev. Cavanşir bəy, xoş gəlmisiniz. Xoş gördük. Trend Beynəlxalq İnformasiya Agentliyinin baş direktor Mavini, eyni zamanda siyasi şərhçi Elçin Aloğlu. Salamlayırıq Elçin müəllim də studiyamızda. Siyasi və hüquq araşdırmalar mərkəzinin rəhbəri, eyni zamanda o da siyasi şərhçi Xəyal Bəşurov. Xəyal müəllim, sizi də xoş gördük. Cavanşir müəllim, öncə təbii ki, təbrik edirik. Sağ olun. Uğurlar arzulayırıq yeni parlamentin işində və cənab prezidentin bu demək iclasda, ilk iclasda çıxışı. Təbii ki, biz ənənəyə uyğun olsaq, elə bu platformalarda mütəmadi olaraq müzakirələr aparırıq və öncə təbii ki, dövlət başçısının çıxışı həm də Milli Məclis üzvlərinə şamil olunurdu. Onlar üçün artıq yeni vəzifələr, qarşıdakı hədəflər nədən ibarət idi? Təbii ki, bu məsələlər öz həllini tapırdı. İstərdim, ən vacib mesajlar nədən ibarət idi? Bir giriş sözü olaraq sizdən qısaca alaq və bir qədər əvvəl tamaşaçılarımız da artıq izlədi. Azərbaycan televiziyası vasitəsilə ASTV xəbərdə prezident İlham Əliyevin çıxışı tam şəkildə təqdim olundu. İndi biz həmin çıxışın vacib istiqamətləri ətrafında istəyərdik ki, həm sizin fikirlərinizi eşitdik, həm də təbii ki, dövlət başçısının çıxışının hissələri yenə biz təqdim edəcəyik. Buyurun. Çox sağ olun Nataya xanım. Artıq formalaşmış ənənəyə uyğun olaraq yeni çağırış Milli Məclisin ilk iclasını cənab prezident açdı və çox geniş, əhatəli bir nitqlə çıxış etdi və cənab prezidentin nitqində mövcud beynəlxalq siyasi şəraitdə Azərbaycanın yeri və rolu və mövcud yenə də beynəlxalq siyasi şəraitdə Azərbaycanın qarşısında duran vəzifələr və bu vəzifələr arasında eyni zamanda Azərbaycana qarşı yönəlmiş təzyiqlər, təhdidlər, hədələr və Azərbaycanın inkişaf perspektivləri eyni zamanda öz əksini tapdı. Bunlar çox fərqli istiqamətlərdə açıqlamalar və mesajlar olsa da, amma bütövlükdə demək olar ki, Azərbaycanın siyasi və iqtisadi, hətta deyərdim mənəvi həyatının bir qismini cənab prezident öz çıxışında əhatə etdi. Və bu, sizin də qeyd etdiyiniz kimi, əlbəttə cənab prezidentin parlamentin ilk iclasında çıxışı elə 7-ci çağırış parlamentinin qarşısında duran vəzifələrə də aydınlıq gətirir və parlamentdə bilirsiniz, qanun yaradıcılığı ilə bərabər həm də beynəlxalq siyasi fəaliyyət göstərir digər ölkələrin parlamentləri ilə, hökumətləri ilə, beynəlxalq təşkilatlarla qarşılıqlı əlaqədə daim olur və bu təmaslarda əlbəttə dövlətin izlədiyi siyasət, dövlətin parlamentinin də rəhbər tutacağı istiqamətlərdir və bu baxımdan belə bir görüşün, belə bir çıxışın parlamentə seçilmiş yeni üzvlər üçün də çox böyük əhəmiyyəti var və hər dövr öz tələbini irəli sürür və 7-ci çağırış Milli Məclis də artıq bir növ yeni bir mərhələnin başlanğıcıdır. Elə cənab prezident öz çıxışını ondan başladı ki, bu son seçki Azərbaycanın bütün ərazilər üzərində suverenliyini bərpa etməsi şəraitində keçirilibdir. Bu da bir yeni mərhələdir. Və yeni mərhələdə bizi nə gözləyir, biz nəyə hazır olmalıyıq, biz hansı istiqamətdə səylərimizi daha da artırmalıyıq, hökumət hansı istiqamətdə yeni addımlar atacaq və yaxud da əvvəldən atılan addımları daha da gücləndirəcək və s. Bütün bunlar haqqında cənab prezident ətraflı, açıq, aydın, net mesajlar verdi. Və bu mesajlar ilk növbədə Azərbaycanın bugünkü geosiyasi mövqeyi ilə bağlı idi. Məsələn, burada bu istiqamətə baxsaq, qonşu Ermənistanla münasibətlərin normallaşdırılması, beynəlxalq sistemdə Azərbaycana qarşı baş verən, görülən və ya görülmək istəyən tədbirlər. Yəni, faktiki normallaşma prosesini Azərbaycana qarşı istifadə edilən bu prosesdə. Azərbaycanın, bəli, immunitetini nə cür möhkəmləndirmək bu istiqamətdə.
eləcə də ideoloji təxribatlardan, baxın, bu son 30 ildə ümumiyyətlə yeni terminlər beynəlxalq siyasi leksikaya çox daxil olub. O cümlədən onlardan biri yumşaq güc terminidir. İdeoloji təxribatlar elə o yumşaq gücün əslində bazisidir. Yəni, yumşaq güc əsasında çox müxtəlif yönümlü ideoloji təxribatlar törədilə bilir. Əgər 100 il əvvəl güclü dövlətlər və yaxud heç güclü, gücsüz fərq yoxdur. Bir dövlət digər dövlətin ərazisini, onun təbii resurslarını mənimsəmək istəyirdisə, ələ keçirmək istəyirdisə, o zaman top tüfənglə hücum edib, gedib o ölkəni alırdılar. İnformasiya cəhətləsi var. Ancaq bir əsr keçib və bu bir əsrdə bu hadisələr o qədər dəyişikliyə uğrayıb ki, indi yumşaq güc vasitəsilə ölkələrə nüfuz olur, onların siyasi həyatına müdaxilə edilir, onların xalqın yaratdığı dövlət, parlament və s. dövlət qurumlarına müdaxilə edilir və kənar müdaxilə mənbəyindən istənilən siyasətin aparılmasını təmin etməyə çalışırlar. Bax, bu son 10-15 ildə baş vermiş Ərəb inqilabları, Ərəb baharı inqilabları, rəngli inqilablar, cürbəcür müxtəlif dini cərəyanlar adı altında müxtəlif ölkələrdə hazırlanan və siyasi dövrəyə buraxılan cürbəcür qruplaşmalar, ki, sonda əsasən onların demək olar ki, 100%-ü terrorçu təşkilatlar kimi özünü göstərir. Hətta o cümlədən LGBT kimi cəmiyyətlər. Bütün bunlar ideoloji təxribat vasitələridir. Və biz bunun açıq aydın nəticələrini də görürük. Məsələn, bugün İraqda və Əfqanistanda hökum sürən vəziyyətə baxsaq və onu hardan bu vəziyyətə gəldiyini təhlil eləsək, görək ki, hansı ölkə xarici ideoloji müdaxiləyə açıqdırsa, o ölkə heç vaxt öz siyasətini yeritmək iqtidarında olmur. O ölkə məhz ona diktə olunan siyasəti yeritməyə məcbur olur. Niyə? Çünki ölkənin daxilində həmin güc mənbəyinə xidmət edən, hətta bəzən bilməyərəkdən xidmət edən, bəzən güya ki, çox belə xoş məram əsasında hansısa bir yardımla filan, məsələn, vətəndaş cəmiyyəti, güya ki, inkişafı adı altında, müxtəlif qeyri-hökumət təşkilatları adları altında. Adətən, yəni ideoloji müdaxiləyə qərar vermiş ölkələr, qurumlar bunu, bax, belə bu cür çox gözəl adlar altında gizlədirlər və ölkə daxilinə nüfuz etdikdən sonra orada işlərini görürlər. Bəli, ən vacib mesajlardan biri idi ideoloji təxribatların Azərbaycana qarşı davam etməsi. Dövlət başçısının nitqindən həmin hissəni bir daha təqdim edək, müzakirəmiz davam edəcək. Digər vacib vəzifələr, yəni ideoloji təhlükəsizliyi ilə bağlıdır və burada da biz daim diqqətli olmalıyıq. Çünki bizə qarşı ideoloji təhribatlar davam edir. Düzdür, onların bugünə qədər heç bir nəticəsi olmuyub. Çünki bunların qarşısında xalqımızın güclü iradəsi və milli ruhumuz dayanır. İstənilən ideoloji təhribatın burada kök salması qeyri-mümkündür. Ancaq bununla bərabər bu bizi sakitləşdirməməlidir. Ona görə biz daim buna hazır olmalıyıq və bizə qarşı aparılan çirkin oyunları ifşa etməliyik, necə ki edirik, həm rəsmi surətdə, həm ictimai məkanda, media məkanında və hesab edirəm ki, Azərbaycan xalqı bugün hər şeyi yaxşı görür, hər şeyi yaxşı bilir. Bizim dostumuz kimdir, düşmənimiz kimdir? Və əsas meyyar ölkələrin bizim suverenliyimizin bərpasına olan münasibətdir. Daha başqa uzağa getmək lazımdır. Bizi kim dəstəkləyib suverenliyimizin bərpa edilməsində, kim təbrik edib? Bu bizim dostlarımızdır. Buna qarşı kim çıxıb və kim çıxır, bizə dost ola bilməzlər. Və işğal dövründə bu qədər də aydın deyildi. Yəni, bizim üçün aydın olsa da, geniş ictimaiyyət üçün aydın deyildi. Çünki vaxtı ilə xarici təbliğat
o qədər kök salmışdı Azərbaycanda. Özü də bir mənbədən yox, bir neçə mənbədən. Bir-biri ilə rəqabət aparan xarici qüvvələr və ölkələr çalışırlar ki, Azərbaycanda ictimai fikirdə söz sahibi olsunlar. İstəyirlər ki, onların əlaltıları vasitəsilə bizim media məkanında istənilən təhribatı ortaya ataraq vəziyyəti öz xeyrinə dəyişdirsinlər. Yəni, belə cəhdlər çox olur, amma güclü iradə və xalqımızın birliyi buna imkan vermir. Elçi müəllim, ideoloji təhlükəsizlik məsələsinə dövlət başçısının Milli Məclisə toxunması təsadüfdürmü? Hazırda bizim bu sahədə hədəflərimiz nədən ibarətdir və ümumiyyətlə, Azərbaycan ideoloji təhlükəsizlik sayəsində müqaviməti necə artırır? Azərbaycan indi çox maraqlı, çox gərgin, risk və çağırışlarla zəngin bir dövrünü yaşayır. İkinci Qarabağ müharibəsində qələbədən sonra artıq biz post-qələbə dövrünə qədəm qoymuşuq. Post-qələbə dövründə xalqın, dövlətin, cəmiyyətin və hər bir fərdin qarşısında dayanan vəzifələr tamamilə fərqlidir. Biz indi işğaldan azad olunmuş əraziləri bərpa, renovasiya və rekonstruksiya etməklə, böyük qayıdış proqramını həyata keçirməklə yanaşı beyinlərdə inqilab etməliyik. O da nədən ibarətdir? Hal-hazırda dünya ideoloji baxımdan iki qütbə, süni ya təbii, o qədər də önəmli deyil, parçalanıb. Bir tərəfdə pseudo-demokratiya və pseudo-liberal dəyərlər, digər tərəfdə real həyat var. Biz real həyatı seçmişik və bu real həyat Azərbaycan vətəndaşının təhlükəsizliyini, rifahını və gələcəyə baxış bucağını müəyyənləşdirilməsində rol oynayır. Cəmiyyətin isə ideoloji dayaqlarının sarsıdılmasında üç əsas hədəf Azərbaycana qarşı müəyyənləşib. Birincisi, sosial hədəflərdir, ikincisi, informasiya hədəfidir, üçüncüsü, siyasi hədəflərdir. Məqsəd Azərbaycanı livanlaşdırmaq, Azərbaycanda dini, etnik və digər mənsubiyyət baxımından hətta siyasi təşkilatların formatlaşmasına nail olmaq, eyni zamanda Azərbaycanı bir güc mərkəzindən asılı vəziyyətə gətirməkdir. Biz nə qərbdən, nə şərqdən asılı olmaq istəmirik. Bir güc mərkəzinə tabi olmaq o güc mərkəzinin diktəsi ilə hərəkət etməyə özündə ehtiva edir. Bu, birinci məsələdir. İkinci məsələ iqtisadi müstəqillikdir, bizim qarşımızda duran əsas məsələdir və bu ideoloji provokasiyaların, ideoloji zəmin əskiltmənin əsas məqsədi Azərbaycanı iqtisadi müstəqillikdən, iqtisadi gücdən məhrum etməkdir. Və bizə çox ilk baxışda səxavətli şəkildə kreditlər təklif olunur və s. Amma onların heç biri Bakı və Abşerondan kənara çıxmır. Onlar işğal edilmiş əraziləri özündə ehtiva etmir, onu nəzərdə tutmur. Və bu kreditlər hamısı siyasi zəmindədir, siyasi alt qatına malikdir. Və bu üçüncü əsas məsələ isə gələcək nəsillərin təlim tərbiyəsinin formalaşmasında pseudo-azad, libertarian cəmiyyətin dəyərlərinin yer edilməsi, üçüncü cins anlayışının cəmiyyətimizə gətirilməsi, bunun üçün çox böyük məharətlə Overton pəncərəsi sistemindən istifadə etmək istəyirlər və ən əsası Azərbaycanda hakimiyyət qolları arasında pseudo-demokratiyada olan qarşı durma görüntüsü yaratmaqdır. Azərbaycanda isə bu mümkün deyil. Cənab Prezident özü bir daha bu vəzifələri cəmiyyətin və hər bir fərdin qarşısında duran vəzifələri bəlirlədi. Vəzifələr çox aydın, çox konkretdir. Biz indiki geosiyasi burulğanda inkişaf etmək istəyiriksə, yalnız və yalnız özümüzə və dostlarımıza güvənməliyik. Bununsa sualı çox asandır. Rusiyalılar kimin Rusiyanın dostu, kimin düşməni olduğunu çox asan bir sualla müəyyənləşdirirlər. Kırım kimindir? Soruşurlar. O sualın cavabı kifayət edir. O kifayət edir onun siyasi mövqeyini bəlirləmək. Biz də soruşmalı. Təbii ki, bu alleqoriyadır. Mən təhkiyyəni gətirmək istəməzdim. Biz də sadəcə istənilən şəxs ki, demokratiyadan, pseudo-liberal dəyərlərdən danışır, biz soruşmalıyıq. İşğal yaxşıdır, yoxsa pseudo-dəyərlər? Bu cavab hər şeyi yerli yerinə qoyur. Bəli. İdeoloji təxribatlar törətməkdə məqsəd nədir Azərbaycana qarşı? Dövlət başçısı konkret olaraq hansı qüvvələri nəzərdə tutur? Təşəkkür edirəm, Ətayə xanım. Əslində, bu ölkə başçısının
çıxışlarında ilk dəfə deyildi bu fikir səsləndirmişdi. Bu ilin yanvar ayında Prezident İlham Əliyev ölkə daxili mətbuata müsahibə, bəli, geniş müsahibə verərkən orada da toxunmuşdu bu məsələyə. Mətbuat günündə eyni zamanda yıl ayının 22-sində biz bilirik ki, mətbuat konfransında da o məsələyə toxunmuşdu. Doğrudur, bəli. Bilirsiniz, burada əsas vurğulamaq istədiyi məqam nə ilə bağlıdır? Azərbaycan xalqı və ümumiyyətlə dünya azərbaycanlıları keçmiş o münaqişə ilə bağlı Qarabağ mövzusunda həmrəyliklərini nümayiş etdirdilər və Prezident İlham Əliyevin yürütdüyü siyasət həqiqətən də xalqımızı və eyni zamanda təkcə xalqımızı deyil, dünya azərbaycanlarını, hətta bizə müttəfiqlik edən, bizim yanımızda dost mövqe tutan qüvvələri belə keçmiş o münaqişə ilə bağlı Azərbaycanın haqlı mövqeyinin ətrafında sıx birləşdirə bildi. Çünki bizə qarşı qüvvələr çox güclü qüvvələr idi. Keçmiş o Qarabağ münaqişəsi ətrafında, ümumilikdə Cənubi Qafqaz ətrafında elə bir siyasi və informasiya blokadası yaradılmışdı ki, biz onu yara bilmirdik. Hı-hı. Və ümumilikdə biz dövlət, xalq, ordu birləşərək bunu döyüş meydanında, siyasi və diplomatik müstəvidə, informasiya cəbhəsində bunun yarılması istiqamətində addımlar atdıq. Elə o döyüş meydanında ordumuza rəhbərlik edən prezident həm də 44 günlük müharibə dönəmində dünyanın böyük media qurumlarına geniş müsahibələr verərkən əslində o informasiya blokadasının yarılmasının əsasını qoydu. Son olaraq biz xatırlayırıq, bir il əvvəl antiterror əməliyyatlarının il dönümü vaxtı, daha doğrusu antiterror əməliyyatları vaxtı biz əslində informasiya cəbhəsində yara bildik. Bəli, əslində, çünki nə qədər dezinformasiya məlumatlar yayılır Ermənistan tərəfindən. Tam doğrudur. Yəni etnik təmizləmə ki, orada az qala soyqırım şəklində təqdim olunurdu. Bəli. Yəni bu proses elə onda başlamamışdı. Bu proses Xocalı faciəsinin Azərbaycanlılar tərəfindən ermənilərə qarşı törədilməsi görüntüsünü yaradarkən o vaxt Fransa mətbuatı, bəli, o zamanlar bizə qarşı idi. Əslində ölkə başçısı dəfələrlə toxunduğu kimi bu gün bəzi statistik tarixlərə toxundu. 1805-ci il Kürəkçay müqaviləsinin, bəli, adını çəkdi. Əslində o müqavilə bir gündə yaranmadı, bir gündə imzalanmadı. Onun əsası qoymuşdu bir neçə il ərzində. Yəni o tarixdən götürsək, ölkə başçısının vurğulamaq istədiyi məqam o idi ki, Azərbaycana qarşı erməni maşınının hazırlanması və Azərbaycan ərazilərinin işğal altına alınması ilə bağlı böyük təhlükəli bir oyun 200 il bundan qabaq başlanıb və biz 200 illik böyük bir planı, məkirli planı pozmuş olduq. İkinci Qarabağ müharibəsi ilə. İkinci Qarabağ müharibəsi artıq arxada qalıb, düzdür. İkinci Qarabağ müharibəsindəki bizim qələbəmiz, ondan sonra bizim o antiterror tədbirləri ilə Azərbaycanın suverenliyinin də tam təmin edilməsi məsələsi təbii ki, bizi nə qədər sevindirirsə, bizi nə qədər xoşbəxt edirsə, bizim düşmənlərimizi o məsələdən, yəni keçmiş o münaqişənin uzun ömürlü olmasından yana olan qüvvələri bir o qədər rəncidə edir, onları o qədər narahat edir. Əslində bu parlament seçkilərinin keçirilməsi bu il keçirilən ikinci seçkilərdir. Növbədən kənar seçkilər olmaqla yanaşı, həm də bizim suverenliyimizin təmin edilməsindən sonra keçirilən ikinci seçkilərdir. Azərbaycan Konstitusiyasına görə Azərbaycanda hakimiyyətlərin bölgüsü prinsipləri var, prinsipi var. Hüquqi dövlətlərdə əsasən bu şəkildə nəzərdə tutulur. Ölkənin 3 qanunvericilik, daha doğrusu 3 hakimiyyət qolu var. Qanunvericilik, icra və məhkəmə hakimiyyəti. Nəzərə alsaq ki, məhkəmə hakimiyyəti, məhkəmə orqanları seçki əsasında formalaşmır. İcra və qanunverici hakimiyyətləri seçki əsasında formalaşır. Artıq Azərbaycan dövlətinin idarə etmə vintləri tam formalaşıb. Bəli. Və bu da bizim suverenliyimizin təmin edilməsindən sonra öz həllini tapan geniş bir prosesdir, mühüm bir prosesdir. Və ölkə başçısı, mən bugünkü bu çıxışa qulaq asarkən, mənim yadıma 2020-ci il növbədən kənar parlament seçkilərində, mart ayının 10-u idi, səhv etmirəmsə, Prezident İlham Əliyevin öz ənənəsinə sadiq qalaraq orada bir çıxış etmişdi. Və o çıxışı zamanı ölkə başçısı bir sıra mühüm məqamlara toxunmuşdu. Təxminən analoji prosesləri özündə ehtiva edirdi, amma o zamanlar hələ biz bilmirdik. Bəlkə 125 deputatın, Cavanşir müəllim də orada idi, 125 deputatın heç birisi bilmirdi ki, Azərbaycanı qarşıda müharibə gözləyir. Və təbii ki, ölkə başçısı, ölkənin birinci şəxsi kimi prezident müharibənin hərirtisini hiss etmiş olmamış deyildi. Və mən düşünürəm ki, o zamanlar prezident Milli Məclisə ölkə rəhbəri kimi bir sıra çağırışlar etdi və bildirdi ki, artıq deputatların turist səfərlərinə son qoymaq lazımdır. Deputatlar ölkə xaricinə səfər edərkən, baxın,
Avropa Şurası Parlament Assambleyasında biz o Avropa Şurasına üzv olduqdan sonra ilk dəfədir ki, bizim seçilən yeni parlamentin orada nümayəndə heyətinin mandatı tanınmır. Yəni bu prosesləri öncədən görüb və bizə qarşı belə proseslərin reallaşması ilə bağlı çağırışlar etdi. Bu gün də prezident çağırışlar etdi və biz bilirik ki, bizi qarşıda böyük proseslər gözləyir və bizə qarşı bu gün artıq münaqişə bitsə də o münaqişəni əldə rəhbər tutub Azərbaycana qarşı əsaslı yəni, iddialar. Yəni 2020-ci ildə prezidentin sizin dediyiniz o adı çəkilən çıxış yeni mərhələ üçün çıxış idi. İndi düşünürsünüz ki, artıq tam yeni bir mərhələ var tam ki, bu yeni çıxış həmin yeni mərhələnin yol xəritəsidir. Bizim üçün münaqişə arxada qalıb. Bizim üçün Ermənistanla keçmiş o Qarabağ münaqişəsinin masada və yaxud döyüş meydanında həll edilməsi sualı artıq arxada qalıb. Biz onun həllinə nail olmuşuq. Və eyni zamanda ölkə başçısının qeyd etdiyi kimi biz artıq bunu beynəlxalq dairələrdə qəbul də etdirmişik. Düzdür, Fransa kimi qəbul etməyən qüvvələr bizi var. Bizi təbrik etmək istəməyən qüvvələr var. Daxillərində bunu qəbul etsələr də görüntü olaraq, daha doğrusu xarici görünüşdə bunu qəbul etmədiklərini, həzm edə bilmədiklərini göstərirlər. Belə qüvvələr həmişə olacaq. Əslində bizim özümüzə də belə qüvvələrin olması bəzi məqamlarda bizim işimizə yarayır. Biz güclü oluruq, biz xalq və dövlət olaraq və eyni zamanda ümumilikdə azərbaycanlılar olaraq birləşirik. Vahid hədəfə doğru addım atmağa birləşirik. Mən düşünürəm ki, bundan sonra sizin də qeyd etdiyiniz kimi tam o mərhələ arxada qalıb və ölkə başçısı artıq bu prosesləri böldü. Yeni mərhələyə doğru Azərbaycanın qarşıda hansı proseslərin gözləyəcəyi ilə bağlı mesajlar verdi. Həm ölkə daxili ictimaiyyətə, həm də beynəlxalq ictimaiyyətə və beynəlxalq ictimaiyyətdə anti-Azərbaycan dairələrə də bildirdi ki, əsas mesajlardan, əsas mesajlardan biridir ki, məsuliyyəti həm də o anti-Azərbaycan dairələri daşıyacaq. Niyə daşıyacaq? Çünki onlar Ermənistanı dayanmadan silahlandırırlar və onda revanşist hisslərin daha çox belə deyək ki, möhkəmlənməsi üçün əllərindən gələni edirlər ki, bölgədə yenidən eskalasiya yaransın. Hətta eskalasiya azdır. Yenidən 3-cü artıq müharibə baş versin və bundan sonra hərə öz fürsətini özünə məxsus şəkildə dəyərləndirsin. Bax, dövlət başçısının əsas mesajlarından biri bu idi. Həmin mesajı bir daha təqdim edək. İkinci Qarabağ müharibəsində məhz Azərbaycanın təşəbbüsü ilə sülh danışıqları başlamışdır. O vaxt nə Ermənistan, nə başqa ölkələr, ümumiyyətcə gələcək nədən ibarət olacaq bu haqda heç öz fikirlərini formalaşdırmamışdılar. Bizim təşəbbüsümüz idi. Bir müddət sonra görəndə ki, bu cavabsız qalır. Biz artıq əsas baza prinsiplərini ortaya qoyduq, onları ictimailəşdirdik və artıq proses başlamışdır. Ancaq nəyi görürük? Görürük ki, Ermənistan süni şəkildə bu məsələni uzadır. Çünki bugünə qədər bizim birinci layihəmiz Ermənistana göndəriləndən bu günə qədər 10 şərhlər mübadiləsi olmuşdur. Və hər dəfə müəyyən müddəalar razılaşdırılırdı. Yəni, bu işdə tərəqqi var idi bunu biz. Necə var, elə də deməliyik. Bununla yanaşı, yəni aylar keçdikcə, təbii olaraq biz gözləyirik ki, Ermənistan daha operativ və çevik öz şərhlərini bizə verəcək. Ancaq biz bunun tam əksini gördük. Son variantın onlardan alınmasını biz 70 gün gözləməli olduq. 24 iyunda bizim şərhlərimiz onlara göndərildi və avqustun sonunda ya da ki sentyabrın əvvəlində onlar bizə cavab göndərmişlər. Və bu cavab nədən ibarət idi? Bütün razılaşdırılmamış müddəalar onların variantında sülh müqaviləsindən çıxarıldı. Yəni bu dərəcədə primitiv və qeyri-adekvat addım sözün düzü gözlənilən deyildi. Mətndən çıxarılmış, yəni onların istəyi ilə çıxarılması nəzərdə tutulan müddəalar vacibdir. Onlarsız sülh müqaviləsi natamam olacaq. Ona görə bu qədər yəni qeyri-səmimi münasibət bizi təbii olaraq düşündürür.
Cavanşı mən, sülh müddəalarının təhrif olunması, redaktə olunması özbaşına şəkildə, süni şəkildə nəyə hesablanıb? Yəni, Ermənistanda düşünürlər ki, doğrudan da Azərbaycan onların təqdim etdiyi o dırnaq arasındadır, redaktə və korrektə olunmuş kimlərinsə diktəsində sənədə qol çəkəcək. Nədir? Hardan alırlar bu cəsarəti? Bu, Ermənistan siyasətində yeni bir davranış qaydası deyil. Əslində, biz 30 il ərzində, işğal müddətində gördük ki, Ermənistan bu aparılan danışıqlardan da sui-istifadə eləyir. Vaxtı uzatmağa çalışır, status-quo-nu qoruyub saxlamağa çalışır. Arxasında duran qlobal güclərin dəstəyini alır eyni müddətdə, eyni zamanda və həm Azərbaycan cəmiyyətini ümidsizliyə doğru aparır, həm öz cəmiyyətində o fikri qətiləşdirməyə çalışır ki, artıq Qarabağ Ermənistanındır və s. Bu 30 il davam elədi, amma müharibə bu status-quo-nu dəyişdi. Və təəssüf ki, müharibədən sonraki dövrdə də biz Ermənistan siyasətində demək olar ki, hər gün və ya hər həftə baş verən bir qeyri-müəyyənliyi hiss eləyə bilirik. Bu nə ilə bağlıdır? Cənab Prezidentin də dediyi kimi, müharibədən dərhal sonra Azərbaycan sülh təklifi ilə sürdü. O vaxt idi ki, hələ çoxları bilmirdi ki, qarşıda vəziyyət necə dəyişəcək, nə baş verəcək, mücərrət bir vəziyyət. Və həmin anda Ermənistan özü də çox istəyərdi ki, sülh dərhal bağlansın ki, çünki onlar üçün daha çox təhlükəli idi müharibənin davam etməsi. Və o zaman çox güman ki, Ermənistanı dəstəkləyən qlobal güclər onu tələsməməyə çağırdılar və müəyyən yollar axtarmağa başladılar ki, hansı şəkildə pozulmuş balansı geriyə qaytarsınlar, heç olmasa qismən də olsa. Və ona görə vaxt qazanmaq üçün biz yaxşı xatırlayırıq ki, 4 il bundan qabaq, 3 il bundan qabaq Paşinyanın verdiyi bəyanatlar ümumiyyətlə bəzən aradan bir gün keçir, tam ziddiyyətli bir bəyanat olurdu. Bir gün əvvəl verdiyi bəyanatın tamamilə əksini səsləndirirdi. İndi bu nisbətən bir hamar şəkildə gedir, amma yenə də vaxtaşırı o ziddiyyətlər özünü göstərir. Əslində, belə baxanda, sülh hazırda bölgədə ən çox sülhün lazım olduğu ölkə Ermənistandır. Çünki Ermənistan necə öz-özünü təcrüz vəziyyətində salıbsa, o şəkildə də qalır və Azərbaycan öz problemini həll edib, status-quo dəyişib Azərbaycanın xeyrinə. Və ona görə artıq Ermənistan Azərbaycana müraciət etməlidir, çalışmalıdır ki, Azərbaycanla dil tapsın sülh bağlamaq üçün. Amma görürsünüz, onlar yenə də hiləyə əl atırlar, qəbul edilməsi mümkün olmayan bir kağız parçası irəli sürür ki, gəlib bunu imzalayaq. Hansı müddəaları çıxaraq? Bəli, bu iki dövlət arasında, xüsusilə də 200 il ərzində mübarizə aparmış bir-biri ilə və 30 il ərzində müharibə şəraitində olmuş iki dövlət arasında sülh müqaviləsi bağlanır. Bu, sadəcə ümumi cümlələrdən İbarət ola bilməz ki, burada konkretlik olmalıdır. Və o konkretlik, əsas konkretlik ondan ibarətdir ki, Ermənistanın konstitusiyasında bugünə qədər Azərbaycana və hətta Türkiyəyə qarşı ərazi iddiaları var. Və Azərbaycanın bəlkə də bir nömrəli tələbi də elə bundan ibarətdir ki, bu iddiadan əl çəkilməlidir. Qarşı tərəfdə həmin müddəanı kənara qoyur, deyir bu sonraki mərhələnin məsələsidir. Amma indi Ermənistanın onsuz da əlbəttə buna gücü çatmazdı. Amma kənar güclər nə edirlər? Kənar güclər bu müddət ərzində Paşinyan danışıqları uzatmaqla, vaxtı uzatmaqla onlar da eyni zamanda sakit dayanmırlar ki, onlar görürlər ki, Azərbaycan onların orbitindən çıxıb nə qədər ki, münaqişə mövcud idi, onlar Azərbaycanı da, Ermənistanı da istədiklər kimi idarə edə bilərdilər. Amma o vaxt ki, artıq Azərbaycan onların təsir dairəsindən çıxıb, status-quo-nu dəyişməklə, onlar indi çalışırlar Ermənistanı Azərbaycana qarşı elə bir vəziyyətə gətirsinlər ki, güya Azərbaycanın yenidən qlobal güclərə ehtiyacı yaransın. Necə 30 il müddətində olduğu kimi. Yəni, vasitəçiləri nəzərdə tutursunuz. Bəli, bəli. Normallaşma prosesində vasitəçiyə ehtiyacı yaransın. İlk növbədə onlar qətiyyən istəmirlər ki, bu heç bir işə yaramayan Minsk qrupu ləğv olunsun. Bunu qlobal güclər, əslində 90-cı illərdə bu oyunu başlamış qlobal güclər qətiyyən istəmirlər. Onlar istəmirlər ki, ümumiyyətlə bu sülh müqaviləsi bağlansın və bura tam sakitləşsin. Stabil region lazım deyil. O zaman regiona müdaxilə eləmək üçün fürsət olmayacaq, bəhanə olmayacaq. Bəli, bəhanə qalmış. Və ona görə də görürsünüz, əvvəlcə mülki müşahidəçilər adı altında, məhdud kontingent adı altında 48 nəfərin gəlməsini razılaşırdılar Ermənistan ərazisinə.
Sonra bu çıxdı 200 nəfərə, indi artıq 200 nəfərlə bağlı. Bugün yeri gəlmişkən siz birbaşa həmin görüşdə iştirak etdiniz. Prezident qeyd etdi, bu NATO missiyasıdır. Bunun adı üstündədir. Bəli, bəli, burada təkcə sadəcə bu ilk öncə girişdə Avropa İttifaqının adı ilə bu missiyaya girmişdi. İndi artıq Kanadanın da bura qoşulması ilə artıq bu Avropa İttifaqı sərhədlərini keçdi. Və digər tərəfdən bu təkcə o deyil ki, Hindistandan silahlanma, İran tərəfindən dəstəklənmə, bütün bunlar artıq nə Avropa İttifaqı, nə NATO, bütövlükdə dünyanın istənilən bölgəsində hansı gücdən istifadə edərək sülh prosesini ləngitmək mümkündürsə, hal-hazırda Ermənistan o yolu tutub. Və o yolda da ona yenə də ümidlər verilir qlobal güclər tərəfindən. Ona görə də bu hələlik ləngiyir sülh müqaviləsi məsələsi, amma baxın, nə qədər ləngitsələr də, nə qədər onlar... Ermənistan siyasi hakimiyyəti bunu başa düşməyənə qədər ki, bu tək Ermənistanın ziyanınadır. Heç bir Avropa dövləti, heç bir NATO dövləti burada sülh bağlanmamasından əziyyət çəkməyəcək. Sonda əziyyət çəkən yeganə dövlət Ermənistan olacaq. Çünki Ermənistan artıq 30 ildən artıqdır iqtisadi təcrid şəraitində yaşayır və bu iqtisadi blokadadan çıxmaq üçün, ölkədə sosial iqtisadi inkişafı dirçəltmək üçün Ermənistana ilk növbədə yollar, kommunikasiyalar, qonşu ölkələrlə normal münasibətlər lazımdır. Və bizim Ermənistan cəmiyyətinə və Ermənistan siyasi hakimiyyətinə başa salmağa çalışdığımız da odur. Bütün bu 4 il ərzində bütün Azərbaycan mediyası, Azərbaycan televiziya kanalları, Azərbaycan diplomatiyası, Azərbaycan siyasi hakimiyyəti elə yalnız bunu başa salmağa çalışır ki, dünyanın digər ölkələrinə bu şəkildə belə nümunələrə baxsaq, baxır, nə Əfqanistanda bir normal həyat var, nə İraqda bir normal həyat var, nə Liviyada normal həyat var. Yəni, bu xaos niyə görə yaradılıb? Bu xaos davam etdikcə qlobal güclər o əraziləri özününki kimi istismar edə bilir. Orada nəinki təbii resursları istismar edirlər. O ərazilərin, o ölkələrin insanlarını da istədiklər kimi istismar edirlər. Bütün bu ölkələrdə insanlar savadsız, təhsilsiz qalır, səhiyyə xidmətləri yoxdur. Ümumiyyətlə, heç bir normal həyat yoxdur. Onda cəmiyyətin qazancı nə oldu? Və hər an terror təhlükəsi istənilən yerdə, istənilən küçədə, istənilən binada baş verə bilər. Baxın, cənab prezidentin bugün demək istədiyi də odur ki, bu təxribatlar, başqa qlobal güclərin bizim kimi ölkələri öz təsiri altına almaq cəhdləri əgər uğurlu olarsa, bax, biz də ona çevrilə bilərik. O zaman ki, siyasi hakimiyyət bunu başa düşür. Siyasi hakimiyyətin birinci dərəcəli vəzifəsi ilə ondan ibarətdir ki, bütün bu hadisələrin qarşısını alsın. Azərbaycan dövləti də bunu edir. Elçin müəllim, 70 gün gözləməli olduq, prezident deyir. 10 şərhlər mübadiləsi baş verdi. Qarşı tərəfdə müəyyən ümidlər var idi. Amma biz göndərdiyimiz təkliflə bağlı 70 gün gözləməli olduq. 70 gün az müddətdir, yoxsa? 70 gün əslində şərhlərin mübadiləsi və təhlili üçün yol verilməz dərəcədə uzun müddətdir. Nədir məqsəd? Yəni, 70 gün ərzində və sonda da variantlar təklifdən ümumiyyətlə çıxarılır, yeni bir formada korrektə redaktə olunmuş, təhrif olunmuş bir variantlar. Burada təcrübəli heç nə yoxdur. Dövlət başçısında vuruladı kimi proses uzatmaya, futbol termini mən işlətmək məcburiyyətindəyim, uzatmaya aparılır. Amma bu taktiki məqsəd, strateji məqsəd tam fərqlidir. Nədir strateji məqsəd? Ermənistan 30 il müddətində Qarabağ problemi vasitəsilə idarə olunaraq asılı vəziyyətdə saxlanıldı. Ermənistan xarici siyasəti, müdafiə siyasəti, sosial olmayan siyasəti, olmayan iqtisadiyyat hamısı işğal edilmiş torpaqların saxlanılması, status quo-nun qorunması və Xankəndidəki terrorçu xuntanın dəstəklənməsi və maliyyələşdirilməsinə yönəlmişdi. Həmən o xunta zəli kimi Ermənistan iqtisadiyyatını soğururdu. Azərbaycana qarşı Qarabağ 2 planı nəzərdə tutulub. Yaxın illər və 10 illiklər ərzində Qarabağ problematikası gündəmdən çıxmamalıdır. Bunun üçün nəzərdə tutulub Qarabağlı ermənilər problematikası,
Qarabağın işğaldan azad edilmiş ərazilərinin, qaytarılmış ərazilər ifadəsi kimi adlandırılması, müxtəlif beynəlxalq təşkilatlarda və platformalarda Azərbaycana qarşı iddialar, ittihamlar, sanksiyalar nəzərdə tutmuram, sanksiyalar mümkün olan bir şey deyil, o heç nəzərdən keçirilmə variantı deyil. Amma istənilən halda bütün cəbhə boyu hücumlar daha da ağırlaşacaq, daha da intensivləşəcək. Müharibəyə gəldikdə isə, bəli, müharibə ehtimalı var, bunu danmamalıyıq. Çünki Ermənistanı silahlandırmaq, remilitarizasiya... Azərbaycan və Ermənistan arasında müharibədən söhbət bəli, gedir. Bəli, bəli. Söhbət ondan gedir ki, kiçik, lokal müharibə Ermənistana bu dəqiqə hava su kimi lazımdır. Niyə? Sonraki məğlubiyyətlərinə haqq qazandıra bilsin. Paşinyan hakimiyyəti əlində saxlamaq, üçüncü dəfə seçkilərə gedərək qalib gəlmək üçün əlindən gələni edir. Hətta konstitusiyon dəyişikliklər də edəcək. Və bu proseslər baxımından baxdıqda Azərbaycanın indi yer etdiyi müstəqil və müstəqim siyasət ən başlıcası və öz təminata yönəlmiş bir siyasət təbii ki, ciddi müqavimətlə qarşılaşır. Söhbət qazdan getmir, söhbət neftdən də getmir, söhbət bərpa olunan enerjidən gedir, söhbət iqlim dəyişikliklərində Azərbaycanın dediyi sözlərdən gedir, Azərbaycanın inkişaf etməkdə olan dövlətlərə verdiyi dəstəkdən gedir, Azərbaycanın geosiyasi diplomatik coğrafiyasının Mərkəzi Asiyadan Cənub-Şərqi Asiya və Sakit Okean adalarına, məsələn, Qərib adalarına və yaxud da Atlantik Sakit Okeanda olan Yeni Kaledoniyaya və yaxud da Markiz adalarına Azərbaycan çox geniş sahədə mübarizə aparır və biz tək deyilik. Amma bundan sonra Qərb birdən-birə bizə qarşı yaxşı davranacaq və yaxud da Şərq davranacaq elə deyil. Qərb bizə təzyiq, pressing göstərərək bizi Şərqə doğru itələməyə və Şərqlə əlaqələri intensivləşdirilməsinə çalışır. Amma biz nə Şərqlə münasibətləri korlamaq niyyətində deyilik, nə də Qərblə. Hər iki tərəfdən gərəkli dəyərləri, gərəkli texnologiyaları, gərəkli əməkdaşlıq istiqamətlərini götürərək əxs edəcəyik. Ona sülh müqaviləsinin aqibəti necə olacaq? Sülh müqaviləsi mütləq imzalanacaq. Mən yaxın həftələrdə və aylarda... Ermənistanın o müddialar ki, kənara qoyur, onun növbəti mərhələyə saxlayır. Ermənistan 3 müddianı kənara qoyur. O 3 müddianın aqibəti necə ola bilər? Ümumilikdə 5-dir. Birinci Zəngəzur dəhlizidir. İkinci kommunikasiyalardır. Yerdə qalan 3 müddəa şərti dövlət sərhədinin müəyyənləşdirilməsi, yəni bütün perimetri boyda delimitasiya, demarkasiyanın aparılması. İkinci müddəa silahlı birləşmələrin Ermənistan tələb edir ki, simmetrik geri çəkilsin. Biz də tələb edirik ki, Ermənistan yeni yaratdığı mövqələrdən geri çəkilsin. Çünki sürətlə yeni mövqələr formalaşdırmaqdadır. Və üçüncü də əsas məsələ, xarici tərəflərin moderator və ya vasitəçi qismində prosesdə iştirak etməməli. Ermənistan beynəlxalq təhlükəsizlik təminatı istəyir. Yəni, kimdən? Fransadan. Hansı Fransadan? Bilirsiniz, Ətayə xanım, ölkə başçısı nəzərdə tutaraq deyirəm ki, adam açıq mətnlə bütün dünyaya deyir ki, siz keçmiş o münaqişənin həllindən sonra mövcud olan post-münaqişə dövrünə aid olan problemlər var. O problemlərlə bağlı elə adını çəkdiyiniz Fransa da daxil olmaqla Ermənistana bir çağırış belə etmirsiniz. Çağırış edəndə hər iki tərəfə çağırışlar edirsiniz. Necə ki, keçmiş o münaqişə mövcud olan dönəmdə Azərbaycan işğala məruz qalan tərəfidir. Ermənistan isə işğal edən tərəfidir. Çağırışlar eyni məzmunda, eyni zamanda hər iki tərəfə edilirdi. Və mən düşünürəm ki... Bugünkü çağırışlara baxaq. Bugünkü dövlət, bugün artıq çağırış Ermənistan, qalıb praktik addımdır Ermənistan, və faktik olaraq Ermənistanın Elçi müəllim də dediyi kimi üçüncü müharibəyə sürükləyir. Ətayə xanım, Ermənistan konstitusional əsasda Azərbaycana qarşı ərazi iddialarından vaz keçmək istəmir. Ermənistan keçmiş Qarabağ münaqişəsinin simvoluna çevrilmiş ATƏT-in Minsk qrupundan imtina etmək istəmir. Paralel şəkildə sürətlə silahlanır və bu silahlandırılmanı sizin qeyd etdiyiniz o çağırışları etməli olan dövlətlər şərait yaradır. Bəli. Fransa, Amerika Birləşmiş Ştatları və bir sıra digər dövlətlər İran da tranzit rol alaraq həmin o silahlanma prosesində böyük həvəslə iştirak edir. Biz deyirik ki, bu açıq şəkildə Azərbaycana qarşı üçüncü müharibəyə, revanşist müharibəyə hazırlaşmaq deməkdir. COP29 kimi mötəbər bir tədbirə hazırlaşan Azərbaycana müharibə nə qədər lazımdır? Eskalasiya nə qədər lazımdır? Sülh fürsəti ola bilər halbuki. Əksinə, bəli, bu tədbir bizim üçün Ermənistanla tarixi sülh sahəsinə imza atmaqla bağlı çox gözəl bir şansdır. Amma Prezident İlham Əliyev açıq mətnlə deyir ki, bizə
Sürih protokolları kimi 2009-cu ildə Ermənistanla Türkiyə arasında imzalanmış həmin o kağız da sülh deyil. Bizə real əməldə, niyyətdə və işdə sülh lazımdır. Bəli. Ermənistan isə bundan hər vəsitə imtina etməyə çalışır. Çünki Ermənistanın idarə etmə vinti başqalarının əlindədir. İndi həmin o vintlərin bir məsuliyyətini də xatırlatdı Azərbaycan prezidenti. Həmin çıxışı təqdim edək. Onlara Amerikadan indi 250 milyon dollar pul verilir. O puldan onlar istifadə edəcəklər, öz daxili məqsədlərə qənaət olunan pula isə silah alacaqlar bizi öldürməyə. Bu məsuliyyəti kim daşıyır və kim daşıyacaq? O pulu onlara verən, o cümlədən dırnaq arası Avropa Sülh Fondu. Görün, bu riyakarlığın səviyyəsinə baxın. Silah üçün nəzərdə tutulan fond, ona sülh fondu deyirlər. Ondan istifadə edir Ermənistan, Fransadan pulsuz silah alır, o vəsait də ödənilmir başqa yerlərdən. Ona görə bu ciddi məsələdir və çox da bu barədə danışmaq istəməzdim. Sadəcə olaraq bizim şərtlərimiz yerində qalır. Ermənistanı silahlandıranlar bilməlidirlər ki, bütün gələcək hadisələrə birbaşa onlar cavabdehlik daşıyacaqlar. Və təbii olaraq bizə qarşı rəsmi ərazi iddialarına son qoyulmalıdır. Onların konstitusiyasına dəyişiklik edilməlidir. Minsk qrupu da ləğv edilməlidir. Bəli, şərtlər növbəti dəfə xatırladıldı həm Ermənistanı, həm də onun havadarlarına. Təşəkkür edirəm dəyərli qonaqlarımız. Biz ayrılan vaxt artıq yekunlaşdı. Təbii ki, Prezident İlham Əliyev Milli Məclisin 7-ci çağırış parlamentin ilk iclasındakı çıxışının detalları hədəfin axşam buraxılışında da geniş müzakirə olacaq. Diqqətən qaçırmayın, salamat qalın.